Serbiyada keçirilən güləş üzrə dünya çempionatında titullu pəhləvanımız Hacı Əliyev və ermənistanlı Vazgen Tevanyan arasında 1/4 final mərhələsinin görüşü qalma-qalla bitib. Qarşılaşmanın sonlarında əsəblərini cilovlaya bilməyən idmançıları yalnız məşqçilərin müdaxiləsindən sonra ayırmaq mümkün olub. Qeyd edək ki, sözü gedən görüşdə növbəti dəfə burnundan qan açılan Hacı yekunda zədələnərək mübarizəni erkən dayandırıb. Xatırladaq ki, 3 qat dünya və 4 qat Avropa çempionu olan Hacı Əliyev yarışın startında Çinli Shaohua Yuan'a qalib gəlib. 65 kilogram çəkidə çıxış edən pəhləvanımız 16/1 finalda Avstraliya, 8/1 finalda isə Monqolistan nümayəndəsindən güclü olaraq 1/4 finalda Vazgen Tevanyana rəqib olub. Əlavə edək ki, sentyabrın 16-sı start götürən güləş üzrə dünya çempionatında ölkəmiz ümumilikdə 26 idmançı ilə təmsil olunur. Turnirə sentyabrın 24-ü yekun vurulacaq.